Salam dəyərli şagirdlər və abituriyentlər. Bildiyimiz kimi bugün 9-cu sinflər üçün buraxılış imtahanı keçirdi Dövlət İmtahan Mərkəzi. Suallar düzdür, tam olaraq qarşımızda yoxdur. Bir neçə cümlədən və hətta bir neçə sualın sadəcə şərtləri qarşımızdadır. Amma yenə də qısa olaraq toxunaq istədim. 2 apreldə də olan imtahanı soruşursunuz və onun da sualları qarşımıza çıxmadığı üçün izahı çəkilmədi. Demek birinci sualda veya da sualın birinde yazır ki, səhv tələffüz edilmiş sözü müəyyən edin deyir. Baxın, zəif sözü necə yazılır? Zəif, elə mi? İf. Bilirik ki, burada nə baş verdi? Ədən İ'nin arasında Y samili daxil oldu. Lənət, baxın, uzun tələffüz olunma, yazılış və tələffüz arasında fərq hesab olunmur. Elə mi? Amma uzun tələffüz olunma işarəsi qeyd edilməsə, o sözün tələffüz şəkli yanlış verilmiş sayılır. Yəni, baxın, lənət sözünün yazılış və tələffüz arasında fərq yoxdur. Düzdür. Çünki uzun tələffüz olunma fərq sayılmır. Amma bu işarəni qoymasaydı, cavabımız elə bu olacaqdır. Yarpaq Q samitidir. Sonda elə mi? X kimi tələffüz olunur. O doğrudur. Otaq da Q-dır, X kimi tələffüz olunur. Dəftər, baxın, FT birləşməsi. Ümumiyyətlə, 2-2 samit yanaşı gələrsə cümlə daxilində biz demişik ki, ikincisi nə edəcək? Cingidiləcək. Nə olacaq bu? Dəftər. Değil mi? Avtomat V'ye çevrilir. Fıtı. Yani bunlardan biz demişik ki, iki kar samit sözün daxilinde yanaşı gelirse ikincisi cingitləşecek. Yani burada cevabımız A variantıdır. Keçmiş zamanda işlenen feili müəyyən edin. Sual bu cümlü, bu tipli olub. İndi variantlar da karşımda deyil. Biz bilirik ki, keçmiş zamanda hansı şəkilçilər var? Şuhudi keçmiş var. Değil mi? Şuhudi. Bir de nəqli keçmiş var. Şuhudi keçmiş yani d d d d şəkilçisi vasitəsilə düzəlir. Elə mi? Nəqli keçmişdə m və ıb şəkilçisi vasitəsilə düzəlir. D d d d-nü biz idi hissəcili qarışdırmamalıyıq. Əgər maqmək artıra bilirəmsə bu şəkilçisindən qabaq, deməli bu zaman şəkilçisidir. Məsələn yazırdı. Bura baxın. Burada D'ını görüb bunu keçmiş zamanda deyə bilmərik, elə mi? Çünki yazırmaq olmur. Elə? Deməli bu D nədir? İdi hissəcəyidir. Əgər məsələn yazdı olsaydı amma artıq, baxın yazmaq, D'dan qabaq maqməki artıra bilərəm. Deməli bu nədir? Keçmiş zamandadır. İdi hissəcəyilə belə dəyişik salınmazsınız. M şəkilçisi ilə işlənmiş söz hansı suala cavab verirsə feili sifət olacaq. Yazılmış əsər. Məsələn, yazılmış əsər. Burada mış keçmiş zaman şəkilçisi deyil, feil sifət şəkilçisidir və bu təsriflənməyən feil olduğu üçün zamanda işləmir. Sonra ıb, qaçıb gəldi. Qaçıb gəldi. Baxın, əsas feili izah edirsə, tərz mənasını bildirirsə, yəni feili sonuna cavab vermirsə, nə edibsə ona cavab vermirsə, bu da feili bağlamanın şəkilçisi olacaq. Şeyin şəkilçisi olmayacaq. Keçmiş zaman şəkilçisi olmayacaq. İndi mən sualda işlənən variantlara heç bir məlumatım yoxdur deyə sadəcə necə tapa bilərsiniz? Yəni onu izah elədim. Şəkilçiləri bunlardır. Bu ikisini və bunu digər şəkilçilərdən necə fərqləndirmək lazımdı onu dedik. Hansı cümlədə yer zərfliyi yerlik halda işlənməmişdir? Baxın, yer zərfliyi deyərkən nə qəsd olunur? Biz onu demişdik ki, baxın, şəhər, kənd, qəsəbə, şəhərdə, kətdə bu tipli sözlər yer zərfli, yer zərfi deyil. Yer zərfi deyərkən yer zərfi məkan anlayışı dəqiq olmayan sözlər seçilir. Məsələn ora, bura, irəli, geri, içəri, eləmi? Aşağı. Baxın, sizə görə aşağı başqa yerdir, mənə görə başqa yerdir. Eləmi? Sizə görə geri başqadır, mənə görə başqadır. Sizə görə irəli başqa yerdir, mənə görə başqadır. Yəni məkan anlayışı dəqiq deyil. Bu sözlərimiz yer zərfi sayılır. Yoxsa kənddə, şəhərdə, qəzetdə bu tipli sözlər yerli çal şəkilçisi qəbul etmiş isimlərdir. Yer zərfləri deyil. Burada da deyilənə görə qəzetdə sözü ilə başlayan cümlədir cavab. Təbii ki, qəzet sözü isimdir. Qəzetdə sözü də yerli çalda işlənmiş yer zərfi deyil. İsimdir. Amma həm də burada səndən yer zərfliyini soruşur. Eləmi? Yer zərfliyində də məkan anlayışı olması lazımdır. Baxın, yer zərfliyi ilə tamamlığı uşaqlarımız qarışıq salırlar. Bu
İndi bu şeye baxaq. Demək, yer zərfliyinə tamamlığı necə fərqləndirəcək? Baxın, məkan anlayışı varsa, məsələn, kənddə. Burada kənddə gəzirdik, məsələn. Bir də var qazetdə oxudum, məsələn. Bir sözdə məkan anlayışı varsa, o zaman yer zərfliyi olacaq. Obyekt anlayışı varsa, yəni üzərində iş görülmə məsələsi varsa, orada nədə sonuna cavab verirəmsə və konkret məkan bildirən söz deyilsə, məsələn, deyir ki, dizimdə ağrı var. Diz məkan anlayışı bildirmir, elə deyil. Qazet məkan anlayışı bildirmir. Burada bu söz tamamlıqdır. Yer zərfliyi deyil. Buna görə də cavab belə qazetdə sözlə başlayan cümlə olacaq. Demək, buna dedik, buna dedik. Hansı cümlənin təkcə sözü ədat kimi işlənir? Bunu dəfələrlə vurğulamışıq. Baxın, ədata aid olan testləri izah edərkən bunu vurğulamışıq ki, məsələn, təkcə sözü bunu çıxardıb yerinə sadəcə yalnız qoya bilirəmsə, o zaman olacaq ədat. Məsələn, təkcə sən yox idin. Təkcə sən yox idin. Sadəcə sən yox idin. Yalnız sən yox idin. Bu zaman nə olacaq? Ədat. Evdə təkcə qalır. Burada cədir ədat. Tək zərfdir. Biləmi? Qalır. Tək zərfdir. Cə ədatdır. Demək, təkcəni mən sadəcə yalnız sözlərlə əvəz edə bilərəmcə ədat olur. Burada da deyilənə görə təkcə xampəri gəlmişdir. Bu tipli cümlədədir. Sadəcə xampəri gəlmişdir. Yalnız xampəri gəlmişdir. Görürsünüz, deməli ədat kimi işlənmişdir. Tərzərkət zərfi işlənən cümlə rahat sualdır. Tərzərkət zərfini yəqin rahatlıqla taparsınız. Necə? Nə tərzdə? Suallarına cavab verir. Eləmi? Hərəkətə aid olan sözlərdir. Məsələn, yaxşı uşaq. Burada tərzərkət zərfi deyil təbii ki. Bu nədir? Sifətdir. Yaxşı oxuyur, amma zərfdir. İndi burada deyilənə görə maşın sürətlə hərəkət edirdi, sürətlə gedirdi. Sürətlə gedirdi. Necə gedirdi? Nə tərzdə gedirdi? Sürətlə lalə, leksik, şəkil, çeyidir. Bəzən laləni qoşmadan da uşaqlarımız telefonla danışdı cümləsini verir məsələn. Necə danışdı olmazlar, nə ilə danışdı olur. Elə deyil. La orada qoşma olur. Artıq o telefonda tərz hərəkət zərfi olmayacaq. Yəqin ki, elə bu tipli cümlələrdən qarışıq salmadığınızı yoxlamaq üçün idi. Hansı cümlədə əlavə söz birləşməsi ilə ifadə olunmayıb? Əlavə bilirik ki, cümlə üzvünü izah edir. Əlavəyə aid suallar 5 mart, 12 mart imtahanlarından düşmüşdü. Deməli, özündən qabaqcı, məsələn, kənddə. Və yaxud da desən ki, Akif dostun bizə gəlmişdi, məsələn. Burada dostun əlavəsi Akifin kim olduğunu dəqiqləşdirir, deyil. Əlavə aid olduğu cümlə üzvü dəqiqləşdirən, aydınlaşdırən, konkretləşdirən üzvü, eyni cümlə üzvü olurlar, bunlar ikisi. Bu nə cümlə üzvüdürsə, bu da həmin cümlə üzvünün əlavəsidir. Burada deyil, söz birləşməsi ilə ifadə olunmuyor. Yəni, səndən İsmi və yaxud da feili birləşmə olması fərqi yoxdur. İsmi və yaxud da feili birləşmə, yəni ikinci, üçüncü dərəcəli söz birləşməsi olması və yaxud da feili birləşmə olması istəmir səndən. Fərqi yoxdur. Hansı olur olsun deyir, onunla ifadə olunmasın. Bəzən ola bilsin ki, burada şeyə yoxlayıb sizdən, o et eləni yoxlaya bilər. O et elədən istifadə edər. O mürəkkəb söz daxı söz birləşməsi yaratmır. Və yaxud da A, E plus bil feilini yoxlayar. Bu da mürəkkəb feildir. Bəlkə onu soruşub, indi dəqiq bilmirəm. Belə. Hansı cümlədə qoşmanı çıxartsaq cümlənin sintaks dəyəri dəyişmir? Qoşma bilirsiniz ki, cümləyə daxil olsa sintaks dəyəri dəyişir. İndi buna aid bir şey yoxdur. Böyüyür ilan balası, gah bu tərəfə, gah bu tərəfə qaçır. Demək, nə ilan balası? İlanın balası. İkinci növ təsirləşməsi bir yerdə mühtədadır, elə deyil. Nə edir? Böyüyür. Nə edir? Qaçır. Elə mi? Qaçır. Nə? İlan balası. Böyüyür. Nə? İlan balası. Hər iki xəbərin eyni mübtədası var. Elə mi? İki xəbər, bir mübtəda. İkisinin də bir mübtədası varsa bu nədir?
Həmciz xəbərli. Həmciz xəbərli sadə cümlə. Eləmi? Həmciz xəbərli sadə cümlə. Mürəkkəb cümlə olmağını necə tapa bilərdim? Əgər hər iki xəbərin fərqli mübtədası varsa. Məsələn, Akif bacarıqlı uşaqdır. Bacarıqlıdır. Məsələn, bacarıqlıdır. O çox çalışır. Çox çalışır. Burada bacarıqlıdır kim? Akif. Çalışır kim? O. Baxın, ikisinin fərqli mübtədası var. Nə olsun, hər ikisi Akifə aiddir. Amma hər ikisinin fərqli mübtədası var. Bu zaman bu olacaq mürəkkəb cümlə. Mürəkkəb. Amma burada hər ikisinin eyni mübtədası var. Bu oldu həmciz xəbərli sadə cümlə. Təbii ki də mübtədası da var, xəbər də var. Deməli bu nədir? Müəyyən şəxsli cümlədir. İkisi də cümlədə iştirak edibsiz. Deməli müəyyən şəxsli cümlə. Hansı cümlədə frazeoloji birləşmə var? Uşaqların dilinə görə burada özünü itirdi olan cümlədir. Özünü itirdi. Özünü itirmək təlaşa düşmək mənasında elə deyil. Aniden bir şey bu başa gəlir. Şok vəziyyətinə düşmək, təlaşa düşmək, özünü itirmək mənasındadır. Bu da təbii ki, frazeoloji birləşmədir. Sözün həqiqi mənasında deyil, məcazi mənasındadır. Belə. Başqa hər hansısa bir suallar əgər qarşıda çıxarsa uşaqlar, onu rəy bölməsində yazın. Şəkli varsa şəklini atın və yaxud da WhatsApp nömrəsində yazın. Qısa izahlar, yəni short bir dəqiqəlik izahlarda da varsa, o sualların izahını verməyə çalışacağım. Növbəti dəfə imtihanda iştirak edəcək şagirdlərimizi də uğurlar arzulayıram. Bildiyimiz kimi bu 9-cu siniflər üçün ilkin imtihan idi. Hələ növbəti tarixlərdə növbəti 9-cu siniflər üçün buraxılış imtihanı keçiriləcək. Onlar üçün də uğurlar arzulayıram. Hər hansı bir sualınız varsa və yaxud da hər hansı bir mövzuda dəstəyə ehtiyacınız varsa, onu rəy bölməsində və yaxud da WhatsApp nömrəmizə yazmağı unutmayın. Sağ olun, videomuzu paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.